Koronavirusla mübarizə tədbirləri çərçivəsində də monitorinqlər davam edir. Daxili İşlər Nazirliyinin, Qida Təhlükəsizliyi Agentliyinin və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin nümayəndələri Bakı şəhərində və Respublika ərazisində 736 toy şənliyinin monitorinqini həyata keçirib. Monitorinq 721 şadlıq sarayında, 15 şəxsi həyat yanı sahədə keçirilən şənlikləri əhatə edib. Monitorinqlər nəticəsində toy şənliklərinin keçirilməsində xüsusi kar sənit rejimi qaydalarını pozduqlarına görə 16 nəfər cərimə olunub. Bir obyekt sahibi barəsində material baxılması üçün məhkəməyə göndərilib. 268 nəfər COVID-19 pasportu olmadığına görə şəhənliyə buraxılmayıb.